yoxdur. Zorla birini dindar eləməyin. Ya zorla demeyin bu işi gör, bu işi görmə. O düzləri, o zahiri bir mənadır. Əsli mənası budur ki, bəzi ülemayın nəzərinə görə, la ikrah fiddin, yani gerçəkdə, həqiqətdə din zorla ola bilməz. Nəinki sən zor eləmə. Yani vaqeiyyətdə ola da bilməz. Kimsə eləyə bilməz. O da din sayılmaz. Ay sağ ol. Dindir. Yani sən bir şey deyiləsən, o din olmaz. Bəli. Falan işi gör, falan işi gör. Əgər ona məcbur eləyirsən, o eləyərsə, o da dindir. O da məcburiyyətdə. Niyə dindəri? Çün din ürəkdədir. Və kimsənin ürəyini sən zor eləyənməsən ki, birini sevə və birindən acığı gələ, nifrəti ola. Zahirdə eləyə bilərsən, məcbur eləyəsən bir söz deyə, ya bir iş görə. O amma dindir. Liza, dində ikrah yoxdur, yəni din üçün ürəyə bağlıdır, ürəyin əməlidir, inanmaq və məhəbbət üzərində gəlir bu din qurula. Ona görə kimsə bunu ikrah və icbar eləyənməz. Doğru. Sizin bu sözdən ilham alaraq başqa bir şəkildə də hətta bu məsələ aydınlıq gətirmək olar. Mənim zənnimcə bu da bir məna oluna bilər. Dində məcburiyyət yoxdur. Çünki din fitrətdən uyğundur. Ya məcbur deyir ki, bir insan deyir zülm eləmə. Əslində zülm eləməmək çətin bir iş deyil ki. Zülm eləməmək insan fitrəti ilə uyğundur. Yəni qeyd özü var. Qayd özü var. Qayd yaxşı iş görmək insan əslində özü ilə uyğundur. Yaranışı ilə uyğundur. Bəli, bəli. İcbar yoxdur, çətinlik yoxdur. Yəni o cür. Ondan sonra bu məhəbbət üzəri ilə bu dini qursun. Yəni, ürək ilə uyğundur, insanın fitrəti ilə uyğundur, təbiəti ilə uyğundur və daha problem yaranmaz orada ki, insan istəyir namaz qıla. Namaz çətin gəlir, ağır gəlir bəzi insanlara. Niyə? Yəni, bu ikinci sual. Təşəkkür eləməyə bacarmır. Bacarmır. Çoxlu insanlar var, görürsən, çox şeylər ayrı insanlardan alır, bir başarmır, deyək ki, minnətdaram. Çox təşəkkür edirəm. Deyənmir bunu. Yəni, bunu deyənməsə insanlıqdan ayrılır. Demək də ki, asandır. Çünki insanlığına uyğundur. İnsanlığına uyğundur. Və o kimsələr ki, bu ədəb riayət eləmirlər, hörməsizlik eləyirlər başqa insanlara, onlar insanlıqdan çıxırlar eşiyə. Çölə çıxırlar. Yəni, insanlığın içində dəyərlər. Və ibadət eləməyən də nə? İnki biz deyək, dindar dəyər, insan dəyər. Yəni, insanlıq məqamından o ki, iman gətirmir Allaha, insanlıq məqamından çıxır. Bir adam təşəkkürün bilməsə yolun. Allah bizə nə qədər şeylər verdi, bizi yaradıbdı, bizə oğlat verib, bizə ailə verib, sağlıq verib, hər nə mənə yeməyimizi verir, içməyimizi verir. Biz bir deməyək, Allah təşəkkür eləyəm səndən, şükranlillah, Allah sənə minnətdarım. Minnətdarım, təşəkkür. Gözə şeylər ki, mənə vermişsən, sağ ol, həlva almasın. Bunu deməyən bil ki, insanlıq ədəbin yerinə gətirməyibdir. Doğru. Nə iman ədəbin. Ona görə kimsə ibadət eləməsə, o insanlıqdan uzaq düşür. Yəni, Allahını tanımasa bir Allahın mənada, tanımasa, ya özün vura tanımamazlığa. Ona görə buyurur, olar ki, kəl ənam, bəlhum əzəl. Onlar heyvanlar kimindirlər? Bəlkə də əskikdirlər heyvanlar. Gözləri var, görmürlər. Qulaqları var, eşitmirlər, ürəkləri var, düşünmürlər. Həbətdə, şübhəsiz ki, buyurduğunuz o gözəl məqamlar hamısı öz yerində. Amma əfsuslar uçursun ki, biz burada dinin asan olmağa, dinin mülayim, rahat insan hisslərinə uyğun olmağı ilə danışdığımız zaman görürük ki, müsəlman cəmiyyətində müəyyən qruplar var ki, ya onlar, məsələn, vəhabizm kimi İslamı o qədər çətin, o qədər qatı, xoşa gəlməz göstərirlər ki, insan nifrət edir. Ya bəzən görürük ki, yəni öz içərimizdə dindarlar var, gözəl dindarlardır, amma onlar da başqa cəhətindən İslamı çətin elə bilər, gəncləri uzaq salırlar. Yəni, müxtəlif cəhətdən yanaşmaq olur. Ona görə bizim, yəni, böyük vəzifəmiz, ən önəmli və dəyərli vəzifəmiz budur ki, İslamı tanıyaq. O cür ki, İslam gəlibdir Allah tərəfindən. O cür ki, Peyğəmbərimiz buyurub və imamlarımız təfsir ediblər. Onu tanıyaq, ondan sonra tanıtdıraq xalqa. Və ona görə Əhl-i Beyt buyurdular, Ənnas izə əlimu məhasinə kəlamina lətəbəuna. Əgər xalq, bizim sözlərimizin gözəlliklərin bilsələr... Boş sözlərimizi yox, onun gözəlliyində... Gözəlliklərin bilsələr, özləri gələrlər bizim dalımızdan. Məcbur eləmək lazım deyil, zor demək lazım deyil, gərək deyil. Xalq öz-özünə gələr. Kimsə gözəlliyi sövməz. Və ya onlar bir insan gözəllikdən acığı gələr, işıqdan acığı gələr. Onlar bir şey insan olmaz. Məyərin ki, insanlıqdan çıxa,
ya da ayrı bir mevcut ola, ayrı bir mahluk ola, o olabilir. Bazı hayvanlar karanlığı söylerler. Bazı hayvanlar pisliklerini de aslında edirler. Görürsen. Ama insan güzellik aktarır hemşire. Ona göre bu din güzeldir. Güzel tanıyaq, güzel tanıttıraq. Güzel üslubla tanıttıraq. Güzel üslubla tanıttıraq. Xalq da gəlir öz özünə. Ama indi deyik, məsələn, siz buyurdunuz o bəzi ifratkar insanlar ki, gruplar var müsəlman ölkələrində. Hamını təşvir edirlər. Deyirlər, bir biz yerlə müsəlman. Qalanı gedəcək cəhənnəmə. Və çoxlarını da gəlir, biz öldürək. Çünki kafirdirlər da. O kafirce öldürürsən də. Onların dediği İslam nə insanın fitrəti ilə, nə vicdanı ilə, nə ağlı ilə uyğunda. Sadəcə insan nifrət edir. Onların İslamına nifrət edir o vəhabizmə. Bu nə İslamdır? İslam bu olsa ki, heç kim qəbul etməz bu İslam. Əlbəttə. İslam gərək əql ilə. Buyurdular ki, insanın iki cürə hüccəti var da. Biri içəri hüccətdir ki, ağlıdır insan Allah verib. Biri də içdəki hüccətdir ki, peyğəmbərlər də Allahın elçiləridir, gəliblər. Biz ağlımızdan təbəyyət edərək başqa bir hüccətlərə də, imanlara da yolcu olmalıyıq. Doğru. Əgər ağlımızın sözünə baxmasaq və onlar əqlilərin tətil ediblər, qoyublar qırağa, ehsasları ilə, öz düşüncələri ilə ki, qələt və tərsə düşünürlər, İslamı tanıyıblər, o cür də tanıtdırırlar və bir gün görürsünüz ki, bunun əsərində bir cəriyan düzəlir İslamofobiya ki, yəni batı ölkələrində və qərb ölkələrində olur İslamdan qorxu. Yəni İslama qarşı bir mənada mübarizə hamısı da o vəhabilər kimi radikalların nəticəsində. Camstadəcə icazə versə İslamın asan din olması, Allah Taala'nın iradəsi asanlıqdır, çətinlikdir. Bu vaxtda ayələrimiz hazırlanıb, Qurani Kərimdən nurani ayələr eşidək, söhbətimizə davam edəcəyik. أعوذ بالله من الشيطان الرجيم وأما من آمن وعمل صالحا فله جزاء الحسنى وسنقول له من أمرنا يسرا أعوذ بالله من الشيطان الرجيم فإنما يسرناه بلسانك لتبشر به المتقين وتنذر به قوما لدا İman gətirib yaxşı iş görənləri isə ən gözəl mükafat gözləyir. Biz ona dünyada asan bir şey əmr edəcəyik. Kəhf surəsi 88-ci ayə. Biz Qur'anı sənin dilinlə asan etdik ki, onunla ancaq Allahdan qorxub, pis əməllərdən çəkinənlərə müjdə verəsən və inatkar bir cəmaatı qorxudasan. Məryəm surəsi 97-ci ayə. Bəli, hörmətli tamaşaçılarımız, İslam Peyğəmbəri buyurur, mənim sizə gətirdiyim din asan dindir. Əslində, Qur'an-ı Kerimdə də bu vaxtda çoxlu ayələrimiz var. İndi hal-hazırda istəyirəm bunu cənab doktor bizlər üçün biraz daha artıq şəkildə açıqlasın. Həm bu ayələr ki, Allah Taala asanlıq istəyir bunları və həm o hədisi ki, Peyğəmbər buyurur, mən sizə asan din gətirmişəm. Bax, daimən Qur'anda bizə tövsiyə olur ki, biz sizi çətinlikdən sonra asanlıq verəcəyik, asanlıqdan da çətinlik. Yəni, dünyada biz zahirdə şayət bəzən çətinlikləri görürük. Vəli bunun batini və bunun sonrası yenə asanlıqdır. Asanlıqdır. Lap çətin-tərin mərhələlərdə biz olanda, məsələn, giriftar oluruq da, məsələn, cəngilərdə ya yoxsulluqla, kasıblıqla, əlboşluqla, ya xəstəliklə əlbəyaxı oluruq. Bunun zahiri problemdir, çətinlikdir. Amma Allaha tərəf biz təvəccühümüz olsa və bilsək ki, Allah müvəqqət bir az zamanda bizi bu problemlərin içinə salıb ki, istəyir buna, yəni qutulmayan asanlıq bizə verə qiyamətin günü. Həmişə rahat olaq. Ki, Həzrət Əmir o müttəqin xütbəsində buyurur ki, sabaru əyyamən qəsirə, bir ən az günləri, qısa günlərdə səbr edirlər, dözürlər möminlər ki, əqəbətum rahatun tavilə. Ki, onun dalısı bir uzun rahatçılıq gəlir.
bunu bilir ki, çətinlik çox azdır, müddəti azdır. Deyərli, yaman günün ömrü az olur. Ömrü az olur. Zülmün çırağı səhərəcən yanmaz. Yani bunlar hamısı bizə göstərir ki, pislik, yamanlıqlıq, sabit çətinlik, kalmır. Sabit kalmaz. O ki, qalır xeyirdir, yaxşılıqlar. Yaxşılıq qalacaq və o da uzundur. Bundan evet. Qorxmayaq. Ondan sonra bir nəfər gəldi, Peyğəmbərin sahabələrinin xanımı, gəldi Peyğəmbərə şikayət elədi ki, mənim ağam daimən namaz qılır, oruz tutur, heç bizə bir təvəssüh eləmir. Nə gedir bir hala kəsbin dağısı, nə bizlə bir danışır. Nöqtə bir söhbət eləsin. Heç saxt. İbadət. Yalnız elə namaz qılır. Günüzlər oruz, gecələr namaz. Bu da olmadı. Peyğəmbər deyir, o çağırın gəlsin mənim yanına. Gəldi, ona çox qəzəbləndi Peyğəmbər. Buyurdu ki, bu nə işdir sən görürsən? La ruhbani yətə fil İslam. Əvvəl buyurdu. İslamda rahibliyi yoxdur. Sən özü rahibliyə tərəf çəkmirsən. İslam bu cür din deyir ki, ailondan, ölkündən ayrılasan, gedəsən dağ başında yaşayasan, soğuma əlin içində məsələn, bir ibadətgah düzəldəsən, orada ibadət eləyəsən Allaha. Bu qələtdir. İslam, yəni xalqın içində ailə ilə birlikdə sülh ilə, səfa ilə yaşayasan, mehribançılıqla Allaha qulluq eləyəsən. Budur İslam. Budur İslam. La ruhbaniyyətə fil İslam. Ondan sonra buyurdu ki, mən də ki bu dini gətirmişəm sizə, tərsə düşünməyin İslamı. Bu etdu bil hanifiyyəti samhəti səhlə. Mən bir din gətirmişəm, hanifiyyə, hanif din, yəni düzgün din, doğru din, salim din, pak din. Bu dini gətirmişəm, iki sifəti var, biri asandır, biri də rahatdır. Yəni, həmi təsahülkar bir dindir, çətin tutmur, həmi də rahatçılığı da çoxdur. Həm toleranslığı var. Toleranslığı var. Təhəmmül eləyir. Xalqla müdara eləyir. Təhəmmül eləyir. Həzrət Əl-Əl-Əsəlamdan da bir gözəl hədis var. Buyurur, ən yaxşı şəhər o şəhərdir ki, Nəhcü-Bəlağada. O şəhər sizi dözə. Sizi yəni, olduğunuz kimi qəbul eləyə. Yəni, məcbur eləməyə müəyyən bir şeylərə. Ən yaxşı şəhər növü budur. Deyir, özə, hədisin əbəndə də buyurur, yəni, belə deyir, ən yaxşı şəhər deyək, Məkkədir, Mədinədir, yəni, da, izahında əlbəttə deyirəm. Müəyyən qeyd vurmuyor. Ən yaxşı şəhər odur ki, o şəhərdə toleranslıq olar. Şəhərin də sifətləri o adamlara qeyd edir. O insanlar ki, orada yaşayırlar. Yəni, o insanlar bir düşüncə, o düşüncələri çox yaxındır və qəlbləri açıqdır, dözümləri çoxdur. Bir-birini təhəmmül edirlər, dözürlər. Əslində, bu İslam, bu İslam bütün dünya tərəfindən bu şəkildə deyilərsə, yəni, hamının qəbul etdiyi. Bunu kim qəbul etməz bunu? Bunu kim, bu gözəl din. Bəs rahat dindir. Rahat din. Gəlib sizi rahatçılığa tərəf çağıra, çətin eləməyə. Oruc məsələn vardı. 12 ay bizim ilimizdir. 11 ay ye iç, 1 ayı öz də günüzlərin. Gecələri yenə yə biləsən. Paçlaşdır özü. O da özünüzə yaxşıdır. Səhhət gətirir bədəninizə, sağlıq gətirir. İradə özü güzləşdirir. Həli, qəlbizi işıqlandırır, Allaha yaxın eləyir sizi. O acların yadına düşürsən, həmişə toxsan axı bilməsən. Ac olanda adam görür, məsələn, ayrı ölkələrdə o yoxsul insanlar, acılar nə çəkirlər. Bunların hamısının o psixolojikal bir əsərləri vardı, yəni insanların üstündə. Şübhəsiz. Çox gözəl bir əsər var. Orucluqda cinayətlər nə qədər az olur? Azalır, çox azalır. Ya namaz qıl, məsələn, namazın 24 saat gecə günümüz var. Bu namazlar 17 yaşat namazı biz qılırıq. Hamısını cəm eləsin, şayət bir 20 dəqiqə ola olmaya. Bizlər də ki, tez-tez qılırıq, hamısını cəm eləsin. Bir 15 dəqiqə, 20 dəqiqə namazdır 24 saatin içində. Ondan sonra azadsan. Bu çətin dindir. Amma o namazımızı gözəl qılmalıyıq ki, mənalı, qalan saatlarımızda müsbət təsir qoysun. O da ki, buyurur, hər namaz şiqlisən, elə bir gedirsən, bədəni huyusan, pisliklərdən, çiklərdən, təmiz bir insan olursan, həmi ruhi cəhətdən, həmi cismi cəhətdən, olursan bir pah, bir təmiz, tərtəmiz bir insan. Hər günahda eləsən da, namaz vaxtları gələndə namazı qoysan o günahlar, bu Allah pahlayır. Yəni, bu da cinə özümüzə aid olur bunun xeyri faydası. Hətta biz, Cam doktor, İslam şəriətində bir sıra ümumi, qanunlar var ki, bu qanunlar İslamın nə qədər rahat din olmağını göstərir. Məsələn, hər bir şey sizə paçdır. Bəli. Əlbəttə, nəzasət olmasına dəliliz yoxdursa. Hər bir şey halaldır.
haram olmasına dəlil yoxsa. Bir iki dənə məxsus bir şey yazıblar. Qayda budur ki, hər şey halaldır. Hər şey paçdır. O haramlar, nəcislər ola qeyd şəklində gəlir. Bu nə gözəl asandır. Çox gözəldir. Amma biz insanlar daha təəssüflə gedirik o haram şeylərin dalısın. Nə onları qabardırıq da. Və yəni şeytan qoymur ha Hazreti Adəm ilə Hazreti Havva əleyhissəlamı behişdə, cənnətdə ki yaşayırdılar, Allah yaratmışdı. Allah buyurdu hər bir şeyi ye. Ama yalnız bir tane bu ağaca yaxın getmə. Elə getdi ona fəqat yaxın. Bu şeytan nəfs-i əmmara ki bizim nəfsimizin bəzi xahişləri var, istəkləri var, ona tərəf dəvət edir. Elə bu dünyada da həməndir. Hər bir şey halaldır. Çox şeyləri biz halal vəçindən gətirə bilirik ələ. Amma gedirik o haramın tərəfinə. Məsələn, müamilə edirik biz alış-verişdə, yalan danışırıq. Həmən o mənfəət ki gələcəkdir bizə, fayda ki gələcəkdir, düzlən də gələcəkdir, biz onu haram elədik. Yalan danışmağına, luqma oldu haram, tikə, çörək, apardıq verdik ailəmizə, uşaqlarımıza, özümüzə. Onun da pis əsəri oldu, ürəyimizdə qaranlıq olduq, Allahdan daha da uzaq olduq. Əfsuslar olsun, canım doktoraca icazə verirsə bu gözəl söhbətinizi, mən burada şirin söhbətinizi bir qısa fasilədən kəsəm və fasiləmizdən sonra söhbətimizə davam edək. يا مطي الخيرات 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 Bəli, hörmətli tamaşaçılarımız, İslam dininin asan, rahat, fitrətə uyğun, insanın təbiətinə uyğun, azadlığına mani olmayan bir din olması haqqında söhbət açılır. Dedik, hər bir şey halaldır, haramlar sadəcə qeyd olunur, hər bir şey paçdır, nəcasətlər qeyd olaraq gəlir. Bunlar qaydalardır. Canım doktor, istəyirəm bir sıra digər qaydalar da əlavə edəsiniz bu məsələyə. Bax, bir İslamda buyurur ki, hər bir çətinlik, hərət çətinlik və hər bir zərər və hər bir ziyan qapısı bağlıdır insanın üzünə. Yəni, İslamda bir şey tapa bilməsən ki, insan üçün zərərli ola. İnsanı çətinliyə salır. Zərər etsə, qoy qırağa. Problem yaradır, qoy qırağa. Biz axı bəzən pis təbliğ edirik. Məsələn, deyirik ki, qız uşağı 9 yaşında mükəlləf olur, gərək oruç tutsun, yaxşı. İndi də oruçluq olur, məsələn, düşür yaya, istiyə. Onu nə cür gəyək biz gətirək, oruç tutduraq? Cahan təhəmmül edənmir uşaq. Düzənmir. Düzənmir. Bizə deyirik, tutmalısan məcbur. Gəyək tutasan və illə cəhənnə orucu batildi, biz də günahkar. İslam gözəl deyir, deyir ki, orucu tut. Tutanmısan, bir içim o uşaq deyir, ya bir xəstəlik əsərində, ya qocadır. Əvvələn qocalara ki, o qocalara da yesinlər. Ahıllar yesinlər. Onlar, yaşlılar, ahıllar yesinlər. Xəstələr yesinlər. Hamilə qadınlar, süt verənlər. Hamilə qadınlar, süt verənlər yesinlər. Uşaqlar təhəmmül et məsələ, səbirlər olmasa. Altın çətinliklər var. Dözən məsələ yesinlər. Ya bir gün yesinlər, bir gün tutsunlar. Yəni, İslam hər bir yola bir, yəni çətinliyə bir yol qoyubdur ki, göstəribdir ki, bu çətinliyi sən onun içindən çıxasan, çətinliyin içində girməyəsən. Və zərər də qapısı bağlıdır. Hər bir şey ki, İslam haram edib, Şəriətimizdə bizim var da halal haram vardır. Onlar insan üçün zərərlidir. Əlbəttə. Buyur yalan danışma. Qibət eləmə. Şayə salma ki, şayə haqqında. Təşəbbür eləmə. Təşəbbür etmə. Haramlı olmasın, haramlı olmasın. Bunlar insanın zatın çevrir bir qaranlıq bir zat edir. Şəxsinə zərərdən cəmiyyətə. Bəli, cəmiyyətə də zərər vurur. Əgər bu cür bir dindir, zərər qapısı bağlıdır. Hərəc qapısı bağlıdır. Məşəqqət bağlıdır. Məşəqqət və çətinlik qapısı bağlıdır. Nə mənə qalır? Asanlıq qalır. Rahatçılıq qalır. Buyurduğunuz nə gözəl. Zərər yoxdursa deməli, xeyir var. Məşəqqət yoxdursa asanlıq var. Yoxdursa da. Onda olur bir din səmhə o səhlə. Asanlıq dini olur və rahatçılıq dini olur. Mən bu bəzi xristiyanlarla görüşüm maddi. Onlar bəzən deyirlər, indi də 3 gün, məsələn, bəzən ildə 3 gün varımızı dalbadal oruç tuturuq 24 saatı. Heç nə yeyirik, heç nə içirik. Dedim, çox belə çətindir, deyir, ya da bu var, da bizdə cəhət tox. Üç gün. Üç gün dalbadal. Məsələn, bizdə bu yoxdur. Bəli.
Çatındır 3 günü davam gətirmək. Gecən də yeməmək, gündüz də yeməmək. Heç nə. Və o biraz dözüm istəyir. Dözüm İslam o da buyur, ölümdən ayaqlaşmaq. Bəzən axı biz oruçluqda zatda adı günlərdən çox yeyirik. Görürsən o başdan da yeyirik, bu başdan yeyirik, o başdan yeyirik, ilk dəfə vaxtı. Çoruq səhmir çox. Əlbəttə. Yalnız bəzi susuzluq məsələn olur bir vasitə. Ya namazlar. Ona da əlbəttə yenə də İslam çətinliyə düşəndə ya həccı məsələn vacib edib. Ömürdə bir yol, özü də pulu olsa, canında səhhəti bədəni olsa, sağlığı olsa, yol açıq olsa, istitad 1000 dənə şərt qoyub bir sənə. Çətinliyə istəmir Allah sağlı. Gündə dur get həccə. Əlbəttə. Ömründə bir dəfə özdə o şərtlərlə. O da şərtlərlə. Canın çox olsa, canın salamat. Cihadı vacib edibdir. Xanımlara vacib dəyər, tüm zəif dilə bədənlər eləyənməzlər, uşaqlara vacib dəyər, ahırlara vacib dəyər. Gənclərdən də, əgər eləyə bil məsələ gedələr, onlardan da sağqıddır. Bəzi xəstəliklər uğra, bəzi problemlər uğra. Özü müdafiə xarakterli cəhatlardır. Yəni, o da üstüvə gəlirsə özü qoruyacaqsan, hətta qadın, olur. Qadın üstüvə gəlirsə sən də özü qorumalısan. O da İslamda, yəni mənim əqidəmə görə, İslamda bütün gənclər döyüşlər savaşı. Döyüşlər müdafiə xarakterdir. Müdafiə xarakterdir. Yəni başlanış döyüşü yoxdur ki, biz elə ilk dəfə ilə hücum çəkək. Ölkələrə alaq. O yoxdur İslamda, qapısı da bağlıdır onun. Və burada da ki, Hamid müdafiə eləyə də, ağlı da deyir ki, özünü özü müdafiə eləyə. Üstüə gəlirsə müdafiə eləməlisən. Xumsudur, zəkatdır, məsələn, bir həddi nisaba varlı olsun verəcəksən. Vaxtı yoxundur, nə verəcəksən? Nə verəcəksən? Vacib də, xumsu vacib də, zəkat vacib də. Yəni, böyle bir rahat ancaq məntiqlər var, sanki, yəni, o Allah özü yəni, məntiqi bizə veribsə, ən yüksək məntiq yəni, sahibi özdür. Bir insan diqqət eləyəndə bir dənə yəni problemli bir hökm tapa bilmir İslamda. Və mən burada bir tövsiyəm olsun ata-ana ya ki, uşaqlarını çox zor gətirməsin. Nə bu məxsusən o təklifin o əvvəllərində. Məsələn qızı 9 yaşında ya oğlanlar məsələn 15-16 yaşında çox fişar gətirməsinlər, sıxıntı yaratmasınlar. Sıxıntı yaratmasınlar ki, onlar nifrət yarada onlarda İslam'a xatir məsələn, ah ki, nə namaz vaxtı gəldi. Hey ata-ana deyir, nə gəlirsən, du namazı qıl və görmüsən. Du namazı qıl sözü bəli. Bəzi uşaqların çox acığı gəlir. Mən bunu bir tövsiyə, yəni bu müşavirə həddində ərz edirəm ki, məsələn görsən bir film salıbdır, film göstərir televizyon. Çox gözəldir məsələn uşaq, o gənc onu sevir. Maraqlı yerdir. Çox maraqlı. O filmin vəsətində deyirsən du namaz qıl. Ortasında. Bu ortasında. Bu nifrət yaradar. Namazı Allah vaxt qoyub da. Hazancı qədər o bir gün ortadan axşam azanacan Allah qoy. Biz bəzən qoymuruq, icazəni vermirik. Biz niyə? Qoy o film qurtarsın. Uşaq onu şey, onlar şey də qurtardı, fərağətə çatdı, rahatlığa çatdı. Onda deyinə əgər əli namazı qılsan yaxşıdır, işin ki yoxdur əlam. Eşikdən. Onda əlaqəmənd olar, onda aşıq olar namaza, sövər namazı, oruc da hakəzə, yəni hamısı belədir. Bizlə bir az tərbiyə sahəsində də biraz sözlər öyrənməliyik. Çox sözlər. Yəni, buradan problem yaranır. Məktəbindən çox öyrənməliyik. Mən təəssüflə bəzi ölkələri tanıyıram ki, onların içində bəzi ailələr çox dindar ailədirlər. Amma uşaqları, gəncləri bedindir, dinsizdir. Ailə dindar, dədə dindar, orucdan namaz qılan nənə də hakəzə. Elə o səviyyədədir, amma uşaqları niyə? Çünki çox tir tutublar, çox çətin tutublar. Uşaqların çox sıxıntıya qoyublar. Bezdiriblər uşaqları. Bəli. Yəni, nifrət yaradı burada. O cür eləməyək. Bu münasibətlərdə, müxtəlif dini sahələrində bir az asanlıqla başlayaq. Yavaş-yavaş gedək qabağda. İslam da 23 ildə nazil oldu da bu bilən şəriəti. Bidən olmadı camısı. Biz də uşaqlarımızı ki, təzə başlayıblar, mükəlləf olanlar, əməlləri yerinə gətirirlər. Addım-addım, aparaq qabağa. Hamısı... Birinci sinif, ikinci sinif, üçüncü sinif bu cür təsəvvür eləyək. Nəncə birdən 11-ci sinif gəlir? Yox, o da olmaz da. Məsələn, bir namazda elə namazı qılsın da ondan təqibat istəmə. Əlbəttə. Ondan, demədən, oturur da bir saatlik bir dua məsələn eləyək, onu istəmə. Əvvəli də uşaq qoy, əlaqəsi olsun bu cür şeylərə, məhəbbəti olsun. Zədə olmasın da, yəni beziyə bilən məsələn, o xoş dəyər. Doğru, camusda çox gözəl söhbətlərdir. Əslində, bu cür söhbətlərə çox-çox ehtiyac var olunsun. Televiziya vasitəsilə, media informasiya, İslamın o rahat, asan din olması, bizim özümüzə, təbiətimizə uyğun bir din olması haqqında və bunun yolları, metodları, üslubları. İnşallah, başqa fürsətdə də yenə sizdən bəhrəmiz aparacaq. Mən doğrudan dərin təşəkkürümü bildirirəm. Minnətdaram sizə. Vaxtınızı ayırdınız, gözəl söhbətlər paylaşdınız bizim üçün. Bir daha təşəkkür edirəm. Allah sizə sağ olasınız, məmnun. Bəli, hörmətli tamaşaçılarımız, əslində müqəddəs İslam dini, hətta
qeyri ilahi dinlərin kənara çıxanda, ilahi dinlərinin içərisində Yahudiyyət, Məsihiyyət, onların hətta əsl orijinallığını belə nəzərə alsaq, təhriflərini kənara qoysaq, yenə də ən asan dindir. Ən kamil din olduğu halda ən asan, ən rahat dindir. Və bizim təbiətimizə, fitrətimizə uyğun, istəklərimizə, arzularımıza, yaşam tərzimizə uyğun. Sadəcə olaraq biz bəzən onu düzgün başa düşə bilmirik, sadəcə olaraq düzgün bəzən onu çatdıra bilmirik. Ümidvaram, dinimizi ən gözəl səviyyədə mütəxəssislərin vasitəsilə öyrənək, əməl edək və cəmiyyətimizə çatdıraq. Sizlərə Allaha tapşırıram və İslamımıza sahib çıxaq və İslamımızı gözəl şəkildə əməl edək. Sağ olun, salamat qalın. Yeah.